Şarkılar verişinin sonunda size takdim edeceğimiz mahnı, belki de onun müellifinin yazdığı iri hacimli büyük nehenk eserler içerisinde biraz küçük seslenebilir. Söhbet dahi Üzeyir Hacıbəyli'den ve onun bestelediği Qaragöz mahnısından gelir. Üzeyir Hacıbəyli, Azerbaycan klasik musikisinin esasını koyan dövlət himnimizin müellifi, artık 100 ildən çoxdur ki onun eserleri seslenir, eserleri tamaşaya koyulur. Söhbet onun Koroğlu, Leyli ve Məcnun, Əsli ve Kerem kimi operalarından eləcə də Aşım Alalan Olmasın, Bu Olsun kimi operettaların ve diğer iri həcmli eserlerinden gelir. Ve aynı zamanda Üzeyir Bey vaxtıyla bir neçə güzel mahnıların da bestekarı kimi seçilir. Söhbet uşaq mahnılarından gelir. Ve eləcə də İkinci Dünya Müharibəsi illərində o vətənpərvərlik ruhunda olan nəğmələr də yazmışdı, mahnılar yazmışdı. Hakkında bahsettiğimiz Qaragöz mahnısını ise Üzeyir Bey Hüseyin Natiq'in sözlerini 1930-cu ildə yazmıştı. Ses ve Xalq Çalğı Alətləri Orkestri üçün ve onun ilk ifaçısı xanəndə Xan Şumsik olur. Xüsusən de bu mahnı ifaçıdan geniş ses diapazonu, xüsusi peşekarlıq, ses tembri tələb eləyən bir mahnıdır ki, onun öhdəsindən Xan Şumsik gəlir. Ve ondan sonra bu mahnının bir növ yükünü bir xanım ifaçılığı üzərinə götürür. Elə mahnının orijinal tanallığından Sara Qədimova da vaxtıyla bu mahnını ifa edib. İndi isə biz sizə Gülgözəl mahnını Tükəzman İsmailovanın ifasında təqdim edəcəyik. Daha bir bizim görkəmli xanım ifaçımız həyat yoldaşı Tarzan Həbib Bayramovun müşahidi ilə və orkestrin Xalq Çalğı Alətləri Orkestrinin müşahidi ilə bu gözəl mahnı ilə sizə hələlik deyirik. Gələn görüşlərə qədər. Saçına saçaq düz Yanıma gəlibsiz Qaragöz, Qaragöz Yanıma gəlibsiz Qaragöz, Qaragöz Məni gəlməz anlat eləmə gözəl yar Məni gəlməz anlat eləmə gözəl yar Məni gəlməz anlat eləmə gözəl yar Nə qədər gözəlsən Sen benim gülümsen, gülüm bülbülümsen. Şirin dil şirin söz, Qaragöz, Qaragöz. Şirin dil şirin söz, Qaragöz, Qaragöz. Məni gəlməz amma eləmə gözəl yar. Məni gəlməz amma eləmə gözəl yar. Məni gəlməz amma eləmə gözəl yar. Nə qədər gözəlsən. Nə qədər qəşəngsən. Elə bil mələksən, qara göz, qara göz Elə bil mələksən, qara göz, qara göz Gülü bahçadan al Saçına saçaqsan